Dramaturq Arzu Sultanın yazdığı və əməkdar artist İntiqam Sultanın səhnələşdirdiyi tamaşa 1918-ci il martın 31-də Azərbaycanlılara qarşı törədilmiş soyqırma həsr olunub. Əsər gənc cütlüyün, yəni Əhməd və Qumrunun taleyindən bəhs edir. Tamaşada onların 31 mart günü baş tutmayan toyu və faciədə hər ikisinin qollarını itirdikləri teatr sevərlərə nümayiş etdirildi. İstədik, istəmişik bu olmuş, nə vaxtsa olmuş, baş vermiş hadisəni biraz fərqli formatda tamaşaçılarımıza çatdıraq. Cəfər Cabbarlının Əhməd və Qumru hekayəsi əsasında bir gənc cütlüyün taleyindən bəhs edən bir hekayədir. Onun da əsasında Arzu xanım sənərləşdirib, əsasən Cəfər Cabbarlının şeirlərindən, qəzəllərindən istifadə eləmişik və musiqili formatda təqdim elədik. Tamaşanın hər səhnəsi tamaşaçıları duyğulandırdı. Bakı Uşaq və Gənclər Teatrının aktyorları Cəfər Cabbarlının Əhməd və Qumru hekayəsini motivləri əsasında hazırladıqları tamaşanı böyük ustalıqla nümayiş etdirdilər. Səhnə əsərində əsas obrazları aktyor Ədalət Ağaverdizadə, aktrisa Əfruz Əliyeva canlandırıb. Udda isə Yusif Rüstəmov ifa edib. Biz də çalışdıq, bacardığımız qədər o faciənin bir parçası da olsa biz onu səhnədə göstərək, səhnələşdirək. Düzdür, oynamaq çox çətin idi. Özümü günə saxlayırdım səhnədə. Həmin anlar, həmin o görüntülər insanın beyninə gəlir, düşüncəsinə gəlir. Bu rolu İntiqam Sultan təklif etdi. Mən də yəni çox sevindim, məmnuniyyətlə qəbul etdim. Yəni ən azından səhnədə də olsa mən özümü orada həmin o qızcığaz kimi təsəvvür edirəm, hiss edirəm. Yəni bir növü onu qısa müddətlə olsa səhnədə yəni yaşayıram. Yəni orada qumruyam. Tamaşanın sonunda 31 mart soyqırım gününə həsr edilən video çağ göstərildi. Çıxış edənlər tarixi faciələrimizə əks etdirən hadisələri bütün teatrların səhnələrində tez-tez canlandırılmasının əhəmiyyətli olduğunu bildirdilər. Nərmin İbrahimova, Şəban Cəfərov, Mingəçevir.